Salam əzizləyicilər, xoş gördük hər birinizi. Sınavımızın bir yerdə izahına baxırıq. Birinci sual. Şəbnəm sahibdən 8 yaş böyükdür. 13 ildən sonra onların yaşları cəmi 102 olacaq. Şəbnəm neçə yaşındadır? Baxın, 13 ildən sonra bunların 102 yaşı olacaqsa, yəni hərəsi 13 yaş böyüyəndən sonra bunlar 102 yaşında olacaq. Bəs indi bunların neçə yaşı var? Buna görə 102-dən 2 dəfə 13-ü çıxacam. Yəni 13 il böyüsələr 102 olacaq. Hərəsi 13 il böyüsə 2 nəfərdir axı. Buna görə mən də 102-dən 2 dənə 13-ü, yəni 26-nı çıxıram görüm. Bunların indi neçə yaşı var? 12-dən 6 çıxanda edir 6. Burada qalır 9-dan 2 çıxanda 7. 76. İndi deyir ki, Şəbnəm sahildən 8 yaş böyükdür. Şəbnəm sahibədən. Birinin x yaşı varsa, sahibənin x yaşı varsa, Şəbnəm sahibədən 8 yaş böyükdür. X üstəgəl 8-dir. Və bunların da yaşları cəmi nəyə bərabərdir? 76-dır. İndiki yaşları. 2x bərabərdir. 76-dan 8-i çıxacam. 60 deməli 8. X də bərabərdir 34. Şəbnəm neçə yaşındadır? Sahibə 34 yaşındadır. Bizdən Şəbnəmi soruşur. 34-ün üstə 8 gələcəm. Olacaq 42. Cavab oldu C. İkinci sual. Kvadratın daxilinə çəkilmiş çevrənin radiusu 3 cm-dir. Kvadratın daxilinə çevrə çəkilib və bu çevrənin radiusu 3-dür. Perimetri, bu kvadratın perimetrinə bərabər olan bərabər tərəfi 3 bucaq var. Bir dənə bərabər tərəfi 3 bucaq var. Perimetri bunun perimetrinə bərabər. Əgər bunun radiusu 3-dürsə, bilirsiniz ki, tərəfi 6-dır. Bu qaydadır. Bu qaydanı hamınız bilirsiniz. Tərəf 6-dırsa, perimetr 4 vur 6. Yəni 24-dür. Tərəfi 24-dürsə, perimetr üçbucağın da üst tərəfi olduğuna görə 24-ü 3-ə böləcəm. Bərabər tərəfi üçbucağın bir tərəfi olur 8, 8 və 8. Perimetr kvadratın perimetrinə bərabər olan bərabər tərəfi üçbucağın bir tərəfinin 4-də 3-ü. Tərəf 8-dir, 8-in 4-də 3-ü. 8-i 4-ə böldüm 2, 2-ni 3-ə vurdum 6. Cavab oldu A variantına bərabər. Üçüncü sual. Fiqurun sahəsi 52 kvadrat santimetr olarsa, x-in qiymətini tapın. Fiqurun sahəsi 52-dirsə, bizdən x-in qiymətini soruşur. Bunun cavabını tapmaq üçün nə edə bilərik? Baxın, biz burada fiquru bütöv bir fiqura tamamlaya bilərik. Yəni, bir neçə versiyamız var. Məsələn, bunu buradan belə kəssəz, diqqətli olun, buradan belə kəssəz. Bilirsiniz ki, bura 3-dür, düzdür. Bura 3-dürsə, avtomatik burada 3 olur. Və 12-ni 3-ə vuranda bu düzbucağlının sahəsi olur 36. Bu qırmızı düzbucağlının sahəsi. 52-dən 36-nı çıxaram. 52-dən 36-nı çıxanda 6, 4-dən 3 çıxanda 1, 16. Düzdür? Bura yazdım 16. Bunun sahəsi 16-dır. Yəni, bura bütövlükdə 7 idi. 7-dən 3-ü bildim. Yəni, 3-ü yuxarıda qaldı. Aşağı neçə qalır? 4 qalır. Yəni, bu kvadratın sahəsi 16-dır. Bu tərəfi 4-dürsə, avtomatik bu tərəfdə nə olur? 4 olmuş olur ki, 4-ü 4-ə vuranda 16 eləsin. Ona görə cavab oldu B variantı. Dördüncü sual. Hər sonraki saatda sürətini 2 dəfə azaldan motosikletçi 4-cü saatdan 6 km yol getdi. Motosikletçi 4 saatda cəmi nə qədər yol getdi? Birinci saat, ikinci saat, üçüncü saat, dördüncü saat. Dördüncü saatda 6 km yol gedib. Hər dəfə sürətin 2 dəfə azaldı. Sürət azalıb 6 olub. Məsələn, azalmasaydı bundan qabaq 12 idi. Bundan qabaq 24 idi. Bundan qabaq 48 idi. Azala-azala gəlib 6 olub da. Azalmasaydı 12, 24 və 48 idi. Hər dəfə 2 dəfə azalıb 24. 2 dəfə azaldı 12, 2 dəfə azaldı 6. İndi bunların hamısının cəmi bizim motosikletçinin getdiyi yoldur. Toplayacağım 48, 24, 12 və 6. Toplayanda 10, 10, 20, 0 yazdı 2 yadda, 7, o 2 yadda da 9. Oldu nə? D variant 90-a bərabər. 5-ci sual. A və B məntəqələr arasındakı məsafə 615 km-dir. Saat 7-də sürəti 90 olan bir avtobus A-dan B-yə doğru, saat 8-də sürəti 85 olan başqa bir avtobus B-dən A-ya doğru hərəkət edir. Bu avtobuslar saat neçədə görüşərlər? Baxın, biri A-dan çıxır, biri B-dən çıxır. Ümumi məsafə nə qədərdir? 615-dir. 615.
Saat 7-də sürəti 90 olan bir avtobus A-dan B-yə doğru, saat 8-də isə o birisi yola çıxır. Deməli, bu saat 7-də çıxır, düzdür. 7-dən 8-ə qədər 1 saata tək yol gedirmi? 90 kilometr. Çünki 7-dən 8-ə qədər bu tək yolda idi. 615 kilometr yolun 90 kilometrini bu adam 1 saata tək gedir. 5-dən 0 çıxdım 5, 11-dən 9 çıxdım elədi 2, bu da elədi 525. Yerdə qalır 525 kilometr. Və saat olur 8:00. Buradan gələnin sürəti 90-dır. Buradan isə sürəti 85 olan digər maşın yola düşür. İndi bizə deyir ki, bunlar saat neçədə görüşərlər. Qarşı-qarşıya hərəkətdə birinin sürəti 90-dır, biri 85-dir, aralarındakı yol 525-dir. Mən də 90 ilə 85-i toplayıram, qarşı-qarşıya hərəkətdə deyə, eləyir 175. 525-i də 175-ə böləcəm. Çünki gedilən yolu sürətə bölmək lazımdır. Bərabərdir. Neçə dəfə düşür? 3 dəfə düşür. Deməli, saat 8-dən 3 saat sonra, yəni saat 11:00-da bunlar görüşəcəklər. Cavab oldu C variantı 11:00-a bərabər. 6-cı sual. Tərəfləri natural ədədlər olub, sahəsi 64 olan neçə düzbucaqlı var? Mən sizə PDF göndərmişəm ki, o PDF-də kvadrat düzbucaqlıdırmı, parallelogram düzbucaqlıdırmı? Bu şəkildə qaydalar var. Xahiş edirəm o qaydaları öyrənin. Baxın, sahəsi 64 olmaq üçün 1 vur 64 olar, birinci versiya. Yəni, eni uzuna vuranda 64 eləsində. Birinci versiya 1 vur 64, elə də 64. Sonra 1-dən sonra gəlirəm 2 vurulsun 32, elə də 64. 3-ə bölünmür, 64 bölünmür. 4 vurulsun 16, elə də 64. 5-ə bölünmür, 6-ya bölünmür, 7-yə bölünmür. Bir də 8 vurulsun 8, 64. İndi bəziləri deyəcək ki, ay müəllim, axı 8 olanda bu kvadrat olur. Mən də o müdavimə demək istəyirəm ki, get qayda dəftəri aç və yaxud da PDF-i aç. Qruplarınızda var həmin o həndəsə qızıl qaydalar PDF-dir. Orada yazılıb ki, kvadrat həm də düzbucaqlıdır. Yəni, bunun məşhurdur deyə adına kvadrat deyirik. Normalda bu dədə-babası düzbucaqlıdır. Ona görə kvadrat həm də düzbucaqlı olduğuna görə biz bunu da düzbucaqlı kimi sayırıq. Yəni, burada 1, 2, 3, 4 dənə düzbucaqlı yaratmaq olur. B variantı bizim cavabdır. 7. Həcmi 22,5 kubmetr oturacağının sahəsi 45 kvadrat metr olan düzbucaqlı paralelipipedin hündürlüyünü tapın. Baxın, diqqətli olun. Bizim bir dənə düzbucaqlı paralelipipedimiz var. Düzbucaqlı paralelipipedi, diqqətlə baxın. Həcmini tapmaq istəyirsinizsə, bunun eni, uzunu, hündürlüyü var da, bilirsiniz, bura A yaza, bura B yaza, burada C yaza. Deyir ki, A vur B vur C bərabər 22,5-dir. Yəni, eni, uzunu, hündürlüyü neçəyə bərabərdir? Hasili 22,5-ə. Oturacağının sahəsi, oturacağı görürsə A vur B'dir. A vur B isə nəyə bərabərdir? 45-ə bərabərdir. Siz burada gətirib AB-nin yerinə 45 yazsaz, 45 vur C bərabərdir 22,5 alınır. C də bərabərdir 22,5-i kalkulyatorla 45-ə bölsəz 0,5-i alacaqsınız. Cavab oldu B variantı. 8. Ona bayaqki sualı yaza bilməməyinizin səbəbi düsturu bilməməyinizdir. Ananın yaşı 32, uşaqların yaşları isə 4 və 6-dır. Neçə ildən sonra ananın yaşı uşaqların yaşları cəmlə 2 dəfə çox olar. Ananın yaşı 32-dir. Uşaqların yaşları isə 4 və 6-dır. Neçə il sonra deyirsə, ana da x yaş böyüyəcək, uşaq da x yaş böyüyəcək, bu uşaq da x yaş böyüyəcək. Və ananın yaşı uşaqların yaşları cəmindən, diqqətli olun, deməli 2 dəfə çox olacaq. Ana çox olacaqsa uşaqlar az olacaq, az olanı 2-yə vurub çoxa bərabər edirəm. Buradan yazıram 32 üstəgəlsin x bərabərdir. 2 vurulsun 2x üstəgəlsin 10, 4-ün altını topladım. 32 üstəgəlsin x bərabərdir. 2-ni 2x-ə vurduq, 4x üstəgəl 20. Bərabər 4x-dən çıxıram x-i, 32-dən çıxıram 20-ni. 3x bərabərdir 12, x də bərabərdir 4. İndi x-in qiyməti 4 oldu. Bizdən soruşur ki, neçə ildən sonra? A variantı 4 ildən sonra. 9-cu sual. Katerin durğun sudakı sürəti 25-dir, çayın sürəti 4-dür. Axın ilə 3 saat gedir. Axın ilə katerlə çayı toplayıb 3-ə vuracaq. Axına qarşı deyəndə 25 ilə 4-ü çıxıb 5 saata vuracam. Axına qarşı 5 saat.
Göldə deyəndə 25-i sadəcə 2-yə vuracam. Çünki çayın sürəti göldə yoxdur. Bunların hamısını toplayıram. Bərabərdir. 29 vur 3. Üstə gəl 21 vurulsun 5. Üstə gəl 50 bərabərdir. 29'u 3'e vuraq. 7 yazdı 2 yadda. 87. Deməli 7 yazdı 2 yadda 87. Bu elədi 5, 105. Bu da 50. Topladım hamısını. 2 yazdı 1 yadda 13. 4 yazdı 1 yadda 242. Cavab oldu 242'ye bərabər. B variantı bizim cavabımızdır. 10-cu sual. Sahəsi 90 olan düzbucağlının eni sahəsi 36 olan kvadratın tərəfinə bərabərdir. Bu düzbucağlının perimetrini tapın. Sahəsi 90 olan düzbucaqlı. Bizim bir dənə düzbucaqlımız var. Bunun sahəsi nəyə bərabərdir? 90'a bərabərdir. Eni sahəsi 36 olan kvadratın tərəfinə bərabərdir. Sahəsi 36 olan kvadratın tərəfi 6'dır. 6'nı 6'ya vuranda 36 edir. Bunun da eni 6'dırsa 90'ı 6'ya bölərəm ki uzunluğu tapın. Çünki eni uzuna vuranda 90 eləyir baxı. 90'ı 6'ya böldüm ki uzunluq 15'dir. Bu düzbucağlının perimetrini istəyir. 6 ilə 15'i toplayıb 2'ye vuracam. Eləyəcək 42. Cavab oldu E. 42 bizim cavabımızdır. 11. Təpə bucağı açıq bucağın 5'deki hissəsinə bərabər olan bərabəryanlı üst bucağın oturacağı bitişik bucağın dərəcə ölçüsünü tapın. Təpə bucağı açıq bucağın 5'də hissədir. Açıq bucaq 180 dərəcədir. 180'in 5'də ikisini tapacağım. 180'i 5'e böldüm. 3 dəfə 15, bu da 6. 36'nı 2'ye vurdum 72. Və təpə bucağı açıq bucağın 5'deki hissəsinə bərabər olan bərabəryanlı üst bucağın oturacağı bitişik bucağın dərəcə ölçüsünü tapın. Təpə bucağı 72'dir. Bilirsiniz ki, üç bucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. 180'dən 72'ni çıxdım, elədi 108. Yerdə qalan iki bucaq da bir-birinə bərabər olmalıdır. Çünki bərabər yanlı deyir. Ona görə 108'i 2'ye böləcəm, 54. Kiçik bucaq, oturacağı bitişik bucaq 54'dür. 12. Döşəmənin uzunluğu 15, eni 8 metrdir. Bu döşəməyə divardan 3 metr aralı olmalı. Xalça məsələləri ən rahat mövzudan biridir. Uzunluq 15'dir, eni 8'dir. Bütün divarlardan xalça 3 metr məsafədədir. Qayda budur ki, döşəmənin ölçülərindən divar ilə məsafəni 2 dəfə çıxanda. Niyə 2 dəfə çıxıram? Çünki sağdan da soldan da bütün divarlardan 3 metr aralıdır. Bu döşəməyə divardan 3 metr aralıq qalmaqla, yəni divarlardan 3 metr aralıq qalmaqla bir xalça sərilib. Mən də 15'dən 3'ləri çıxıram. 9 bizim uzunluğumuzdur xalçanın. 8'dən də 2 dəfə 3'ü çıxıram. Yuxarıda da 3 var, aşağıda da 3 var. Eləyir 2. Bu da bizim xalçamızın nəyidir? Enidir. Boş yerin sahəsini soruşur. İndi diqqətli olun. Xalçanın sahəsini tapmaq üçün 8'i 15'e vuracam. 8'i 15'e vuranda 0 yazdıq. 4 yadda 120 oldu. Bu oldu otağın sahəsi. 8 vur 15. Bir də xalçanın sahəsini tapıram. 2 vur 9 elədi 18. İndi qalır boş yerin sahəsi. 120'dən 18'i çıxacam. 2, 0, 1. 102. B variantı bizim doğru cavabımızdır. 13. Baxa 13'ə. Kərimin 14 il sonraki yaşının 2 il əvvəlki yaşına nisbəti 2'yə bərabərdir. Kərim indi neçə yaşındadır? Baxın, Kərimin 14 il sonraki yaşının 2 il əvvəlki yaşına nisbəti deyil. Kərimin yaşı indi x-dır. Bir qırağa qeyd edirəm, indi. 14 il sonraki yaşı x üstəgəl 14 olacaq. 2 il əvvəlki yaşı x-2 idi. Nisbət deyirsə böləcəm bir-birinə və bərabər edəcəm 2'yə. Bunun da məxrəci 1'dir də bilirsiniz. Yəni bütün ədədlərin məxrəci 1'dir. Bunu çarpaz vura bilərsiniz. 2 vurulsun x-2 bərabər x üstəgəl neçə? 14. 2x çıxılsın 4 bərabər x üstəgəl 14'ə. 2x çıx x bərabər 14'ün üstə 4 gələcəm. X də bərabərdir 18. E variantı bizim cavabdır. 14-cü suala baxaq. Məftil parçasından tərəfi 32 cm olan bərabər tərəfi 3 bucaq düzəltdilər. Sonra məftili açaraq ondan kvadrat düzəltdilər. Alınan kvadratın perimetrini tapın. Bərabər tərəfi 3 bucaq düzəltdilərsə, məftili parçasından tərəfi 32 olan 32, 32 və 32. Bu məftili düz açsam, 3 dənə burada 32 var. 3 dənə 32 neçə eləyir? 96 eləyir. Deməli, məftilimizin uzunluğu 96 imiş ki, bunu 3 yerə, bərabər yerə bölüb, bərabər tərəfi 3 bucaq düzəltmişlər.
Deməli bizim məftimizin uzunluğu 96-dırsa, mən bunu əyib bir kvadrata çevirirəmsə, 96-nı 4 bərabər tərəfə bölürəm. Yəni hər tərəfin uzunluğu olur 24. İndi bizdən alınan kvadratın perimetrini istəyir. Təzədən 24-ü 4-ə vuraram, yəni təzədən 96-nı alaram. Başa düşəsiz deyə mən tərəfi tapdım sizin üçün. Perimetrimiz olar nəyə bərabər? 96-ya bərabər. Ümumiyyətlə, kim istəyir qayda kimi yazsın ki, məftilin uzunluğu həmişə fiqurun perimetridir. Bu məftilin uzunluğu 96 oldu mu? Fiqurumuzun perimetri deməli 96-dır. Növbəti sual. Üzr istəyirəm. 2 kiloqram almadan 1200 litr şirə çıxır. 2 kiloqram almadan 1200 millilitr şirə çıxırsa, bəs 2 ton almadan nə qədər çıxar? 1 tonumuz 1000 kiloqramdırsa, 2 tonumuz 2000 kiloqramdır. Və bunu da çarpaz vuracam. 2x bərabərdir 2000 vurulsun 1200. X də bərabərdir 1200 vurulsun 1000. 1000-də də 3 dənə 0 var. Bu qədər millilitr. Millilitri də nəyə çevirəcəm? Litrə çevirəcəm. Yəni 1200 litr. Cavab oldu C variantı. 3 dənə 0 siləndə litr olur da bilirsiniz. Bu 1 deyil, bu L hərfidir. Bəziləri bunu 1 başa düşür, amma imtahanda da bu formada, çap formasında L qarşınıza çıxa bilər. A məntəqəsindən eyni zamanda eyni istiqamətdə velosipedçi və motosikletçi yola düşdü. 4 saat sonra onlar arasındakı məsafə 240 oldu. Motosikletçinin sürəti velosipedçinin sürətindən 2 dəfə böyükdür. Biri V1-dir, buna x deyəcəm. Biri V2-dir, buna 2x deyəcəm. Çünki 2 dəfə böyükdür. T'miz, zamanımız 4 saat yazıb. S-imiz 240-dır. Və bunlar əks istiqamətə gediblər. Eyni zamanda eyni istiqamətdə gediblər. Bir daha baxaq. A məntəqəsindən eyni zamanda eyni istiqamətdən velosipedçi və motosikletçi yola düşdü. 4 saatdan sonra onlar arasındakı məsafə 240 olur. Eyni istiqamətli hərəkətdə sürətlər bir-birindən çıxılır. 2x-dan x-i çıxacam. Vuracam zamana bərabər 240 edəcəm. Çünki eyni istiqamət deyir. Əks və yaxud da qarşı-qarşıya desəydi toplayardım. X vur 4 bərabərdir 240. X bərabərdir 60. Deməli, balacanın sürəti 60-dır. Böyüyün sürəti 2 vur 60, yəni 120-dir. Deyir ki, onların sürətləri fərqinin, yəni 120 çıx 60 sürət fərqi neçə edir? 60 edir. 4 mislinin, 60-ı 4-ə vurdum 240. Rəqəmləri cəmini tapın. 240-ın rəqəm cəmi neçə oldu? 6 olmuş oldu. D variantı cavabımızdır. 17. Günün keçən hissəsi qalan hissəsinə 1 saat 20 dəqiqə çoxdur. Keçən hissə, qalan hissə. Bura çoxdur, bura azdır. Hər ikisinə 12:00 yazırıq. Bu bizim qaydamızdır. Şərtdə verilən 1 saat 20 dəqiqəni yarıya bölürük. 1 saatın yarısı 30 dəqiqə, 20 dəqiqənin yarısı 10 dəqiqə. Deməli, 1 saat 20 dəqiqənin yarısı neçə dəqiqələrdir? 40 dəqiqələrdir. Üstəgəl 40 dəqiqə, elədi 12:40. Cavab oldu B variantı, 12:40-a bərabər. 18. Briefing 12:00-da başladı. Əvvəlcə rəhbər 15 dəqiqə çıxış elədi. Deməli, 12:00-da başlayıb, əvvəlcə rəhbər 15 dəqiqə çıxış edib, daha sonra 4 iştirakçı 1, 2, 3, 4. Çıxışlar arasında fasilə 2 dəqiqədir. Sonda icrası bitirmək üçün rəhbər 12 dəqiqə, onun müavini isə 5 dəqiqə çıxış elədi. Toparlayaq məsələn, rəhbər 15 üstəgəl 12, 27 dəqiqə rəhbər çıxış edib. Üstəgəl 5 dəqiqə müavini. Üstəgəl 1, 2, 3, 4 nəfər var. Hərəsi 8 dəqiqədən 4 vur 8, 32 dəqiqə iştirakçılar. Üstəgəl də fasilələr. Sayaq fasilələri, elə gözlə sayaq. 1, 2, 3, 4, 5, 6 dənə fasilə var. 6 fasilə hərəsi 2 dəqiqədən oldu 12 dəqiqədə fasilə. Toplayaq. 27, 5, 32 və 12. 7 üstəgəl 5, 12, 14, 16. 6 yazdı bir yadda. Bu da 86. 86 da 1 saat 26 dəqiqə deməkdir. 1 saat 26 dəqiqə. Hesablama səhv eləməmişik. Deməli 5, 6, 76 üzr istəyirəm. 76 da 1 saat 16 dəqiqə deməkdir. 1 saat 16 dəqiqə 12:00-ın üzərinə gələndə eləyir neçə? 13, 16. Cavab oldu E variantına bərabər. 19. Aşağıdakilərdən hansı doğrudur? Hər birini 30-a bərabər eləyirik. Belə bir qayda öyrənmişdik və cavabı tapırıq. 30-u 10-a böləndə x olur 10. 30-u 4-ə böləndə y olur 7 və qalıq. 30-u 6-ya böləndə z olur 5.
En böyük x, sonra y, sonra z. X böyüdür y-dən, böyüdür z-dən. E variantı bizim cavabdır. 20-ci sual, ədədinin onluqlarının sayı yüzlüklərin sayından bu qədər çoxdur, bu qədər azdır. Bu tipli suallarda qayda demişdik. Birinci verilən ədədin ancaq ədəd hissəsini götürsünüz, 857. Üzərinə digər gördüyünüz bütün ədədləri gəlirsiniz. 7722, bir də 77217. Toplayıram. 14, 16, 6 yazdıq, 1 yadda 8, 9, 15, 17, 1 yadda 14, 5 yazır 1 yadda 85796. 85796, baxın bu aldığımız ədəd, bax bu birinci ədəddir. Deməli AB biri 9, biri 6-dır. Bunların cəmini istəyir 15. C variantı bizim cavabımızdır. Növbəti sual, sürəti 57 və 78 olan iki avtomobil əks istiqamətdə hərəkətə başladı. Sürəti az olan 342 getdi. Tez 342-ni bölürəm 57-yə. Görək nə qədər yol gedib sürəti az olan. Bu da 6 dəfə düşür səfərimizə, 6 saat gedib. Sürəti çox olan isə 624 km yol 78 sürətlə gedibsə, bu da 8 saat gedib. Sürəti çox olan neçə saat artıq yol gedib? Biri 8 saat yolda olub, biri 6 saat. Neçə saat artıq yol gedib? 2 saat artıq yol gedib. 22-ci sual, perimetri 56 olan kvadratın tərəfinin uzunluğu 2 misli bərabər tərəfi üçbucağın bir tərəfinin uzunluğuna bərabərdir. Perimetri 56 olan kvadratın tərəfi. 56-nı böldüm 4-ə. Neçə elədi? 14 elədi. Tərəf oldu 14. Bu tərəf bərabər tərəfli üçbucağın tərəfinə bərabərdir. Və bir tərəfinin uzunluğuna bərabərdir. Kvadratın tərəfinin uzunluğu 2 misli. Üzr istəyirəm. 14-ün 2 misli. Kvadratın tərəfinin uzunluğu 2 misli, yəni 28. Bərabər tərəfli üçbucağın bir tərəfinə bərabər. Bu üçbucağın perimetrini tap. 3 dənə 28 var. 3 vur 28. 4 yazdıq 2 yadda. 84. A variantı bizim cavabdır. 23. 23-cü sualı rahat həll etmək üçün əvvəlcə 102-ni 2-yə böləcəm. Neçə eləyəcək? 101. Üstə gəl 15x. Burada mötərizəni vurub açmalısınız. 10-u x-a vuranda 10x. Yəni burada 151-i 10-a bölün falan olmaz. Bu ümumi mötərizə olsaydı olardı. Amma burada ayrı mötərizə daxı. Ona görə vurub açmalısın. 10x çıx 30. Mötərizəni vurub açdım. Qabağı mənfi deyə bütün işarələrə təsir edir. Bərabər 151. 15x-dan 10x-i çıxanda eləyir 5x bərabərdir 151 üstə gəl 30 çıx 101. 5x bərabərdir 151-in üstə 30 yəni 181 eləyir. Çıxıram buradan 101-i. 0, 8. Deməli elədi 80. X də bərabərdir 80-i 5-ə böləcəm. 80-i 5-ə böləndə bir dəfə bu da eləyir 10 neçə? 8. X-in qiyməti oldu 18-ə bərabər. Deyir ki, hansı fikir doğrudur? Ən kiçik mürəkkəb ədəddir, səhvdir. Ən kiçik 2 rəqəmli ədəddən 6 vahid böyüdür. 10-un üstə 6 gələndə 16 eləyir, səhvdir. Ən kiçik 2 rəqəmli ədəd 10-dur da bilirsiniz. Ən böyük 1 rəqəmli ədəddir, səhvdir. Ən kiçik 2 rəqəmli ədəddən 2 vahid kiçikdir, səhvdir. Ən böyük 1 rəqəmli ədəddən 2 vahid kiçikdir. Biz burada hesablama səhv eləməmişik, birdən gözümüzdən nəsə qaçar. Bir daha baxa, 202-ni 2-yə böldü 101. Üstə gəl 15x. Çıx 10x. Çıx 30. Bura qədər düzdür. 15-dən 10-a çıxdı 5x. 151-in üstə 30 gəldi 181. 181-dən çıxdıq 101-i. Elədi 80. 80-i də böldüm 5-ə də. Neçədə 16. 18 yazmışıq bura 16. 16-dırsa o zaman burada oxuduq onu. Deməli, ən kiçik 2 rəqəmli ədəddən 6 vahid böyükdür. B variantı. Ən kiçik 2 rəqəmli ədəd 10-dur, 6 vahid böyük 16-dır. Növbəti sualımız 24. X-in ala biləcəyi ən kiçik ədədin 3 mislini tapın. Gəlin tapaq. Mötərizəni vurub aça bilərik. 144-ü 3-ə bölə bilərik. 4x üstə gəl 4 böyükdür, bərabərdir. 144-ü 3-ə böləcəm. 144-ü 3-ə böləndə 4 dəfə. Bu da 8, 48. 4x böyükdür, bərabərdir. 48-dən 4 çıxacam. 44. X da böyükdür, bərabərdir. 11. 44-ü 4-ə böldüm. X-in ala biləcəyi ən kiçik ədəd. Ən kiçik ədəd 11-dir. 11-in 3 misli olacaq 33. B variantı bizim doğru cavabımızdır.
Növbəti sual. Şəkildə təpə nöqtələri bir-birinə toxunan və hər birinin sahəsi 49 olan 6 eyni kvadrat verilmişdir. Mavi rəngli fiqurun perimetrini tapın. Sahəsi bunların əgər 49-dursa, o zaman tərəfi olur neçə? 7. Bax, burada 7 olur, bu da 7 olur, bu da və bu da. 1, 2, 3, 4, 5, 6 dənə tərəf var. Hər biri də 7-dirsə, perimetri tapanda 6-nı 7-yə vuracam. 42 nədir? Deməli, santimetrdir. C variantı bizim doğru cavabımızdır.